야 차리네 왜 쫄냐 진짜 사왔어 차리네 Gəldim, gördüm, tutdum. Nə olur ma? Nə olur? Bu gözəl tərəf adam. Cevab. Az bir özünə gəl, mənim kiminə gördün sən? Gəlmişdim sənin iş yerinə. Mən gördüm ki, katibən sənin qucağında oturub. Bey, nə oldu ya? Dəlim oldu ya? Az o mənim katibəm deyildi. Əlövsətin katibəsi idi. Yə, elə bilim sənin katibəndir. Artınızda bunun.